Həkimlərin xəstələri görə bilməyi üçün holoqram texnologiyası sınaqdan keçirilib. Texas xəstəxanasının pasiyentləri bu sınaqda iştirak edib. Hollandiyanın rəqəmsal texnologiya firması HoloConnex ilə xəstəxananın bir qrup işçisi pasiyentlərə həkimlərin holoqram şəklində uzaqdan görmə imkanı təklif etməyə başlayıb. HoloBox adlı texnologiya insanın 3D videosunu nümayiş etdirir və illik $1,900 xidmət haqqı ilə birlikdə $42,000 başa gəlir. Xəstə həkimin çox uzaqda olmasına baxmayaraq onun qutunun içində olduğunu hiss edir. Pasiyent otağa daxil olur, oturur və holoqram həkimlə danışmağa başlayır. Texas ştatının Lancaster şəhərindəki Crescent Regional Hospitalın xəstələri bu xidmətdən istifadə edə biləcək.